Rusya'nın kölesi, Rusya'nın sabunsuz aparatı, Polat Bülbüloğlu, Oğraş, binamız bir şeref. Ne deyir? Muasir Azerbaycan 20 yanvar faciasının demokratik Rusya ile əlaqələndirmir. Düdü, Rusya ne vaxtdan demokratik oldu ha? Ay götə girən Oğraş. Ay sabunsuz olamına girən pidaraz. Ha, Oğraşın oğlu Oğraş. Sən dinc yana bilmirsən de ha? Ha, o Rus tankları idi ki, sən qaçıb Rusiyanın dalında gizlənmişdin onda. Sən bilməzsən de o məsələlərdən xəbərin olmaz. Rusiyanın tankları bizim əli silahsız insanlarımızın üzerinden keçib. Başa düşdün? Asfalta yapışdırıb onları. Rusiyanın əskərləri təcili tibbi yardım, yəni skoruları güllə-varavan eləyirdi. Ekarusları tanklar üzerinden keçirdi. Ay Uğraş, ay Rusun maşası, tüpürüm sənin olmayan namusuna, qeyrətinə, şərəfsiz köpəyoğlu. Sən birileri qayıdıb deyirsən ki, Rusiyanın burada heç bir əli yoxdur. Özü də demokratik Rusiyanın. Pituh, öz adından danış. Cındır köpəyoğlu cındır. Oturmuşsan Moskvada səfirliyində. Bir dənə Azərbaycanlıya yardım eləməmişsən bu vaxta kimi. Rusiyada yaşayan Azərbaycanlılarımıza yardım eləmirsən. Tıvay oğlu tıvay. Şərəfsiz köpəy oğlu. Danışdığı sözə bax. Cındır oğlu cındır. Səni kimilərin qulaqlarından tutub ağızlarına vermək lazımdır. Oğraş gədə. Bax beləsinə. Əsli, nəsli bilinməyən Oğraş. Polad Bülbüloğlu büyüləri Azərbaycan xalqını babeləsinə ələ salır. Çünkü özü şehit vermiyor axı. Özü yaralanmıyor bak Oğraş. Kaçıp girmiş de onda Qarabaçovun götüne.